Show devam edecek. Star Life'da bu hafta. Onlar kabul edemiyorum. Adamı yandıran o değil. Telli Borçalı'nın hamıdan gizlettiği evladı var. Kızların hamısı bilirler ki. Ele verir, gözlerim hemşe bildirir. Xeyyam ilk defa atasından danıştı. Demek biraz... Məncə artıqdı bunu, bu ilə mən yaşayıram. O nə idi, mən ondan yaxşısını eləyərdim. Telli Starlife-ı toyuna dəvət elədi. Şəhanə, çox toy deyirdin, gəl çəkindir. İçimdə ruhumdakı cinlər cadılar. Ay. Ay. Aa, nə oldu bunun hamısı? Ay, ay, ay.